Monoqotu kimi tanınan passiflora bitkisinin faydaları. Başlamazdan əvvəl ən son videolarımızdan xəbərdar olmaq üçün kanalımıza abunə olmağı və zəngə basmağı unutmayın. Əgər telefonunuzdan izləyirsinizsə, parametrlərinizə daxil olduğunuzdan və bildirişləri yandırdığınızdan əmin olun. Xəbərdarlıq. Bu video təhsil məqsədləri üçündür və tibbi məsləhəti və ya müalicəni əvəz etmir. Passiflora sarmaşıq kimi böyüyən bir bitkidir və uzun illərdir təbii dərman bitkisi kimi istifadə olunur. Bu bitki ilk dəfə Peruda aşkar edilib. Dünyada çox sayda növü olduğu üçün müxtəlif, çox gözəl rənglərdə çiçəklərə rast gəlinir. Çiçəklər sıxılaraq içindəki müalicəvi maddələr çıxarılır. Bu ekstrat daha sonra tablet formasına salınır. Passiflora ən çox narahatlıq, anksiyetə və depressiya yaşayan insanlar üçün təbii müalicə kimi istifadə olunur. Qurudulmuş passiflora çayı paketlərini asanlıqla əldə edə bilərsiniz. Bu çay həm beyni, həm də bədəni sakitləşdirir, stres və gərginliyi azaldır. Bitkinin tərkibi düşüncə prosesini yavaşlada bilir və insanda sakitlik, rahatlıq hissi yaradır. Bu bitkinin yuxu gətirən xüsusiyyəti də var. Yuxusuzluqdan əziyyət çəkənlər yatmazdan əvvəl bir fincan passiflora çayı içərək rahat yuxuya gedə bilərlər. Onun sakitləşdirici təsirləri həmçinin tutmaların, isteriyanın, həm də menopoz simptomlarının yüngülləşdirilməsində kömək edir. Asması olan insanlar üçün də faydalıdır. Çünki bu çay nəfəsi sakitləşdirir və nəfəs darlığını azalda bilir. Həyatınızda böyük bir hadisə, məsələn müsahibə, təqdimat və ya sosial görüş öncəsi həyəcanlısınızsa, bir fincan passiflora çayı içmək çox kömək edəcək. Bitkinin tərkibindəki maddələr hormon balansını tənzimləməyə kömək edir və bütün bu faydaları məhz ona görə göstərir. Çox idman edirsinizsə və əzələləriniz ağrıyırsa, passiflora iltihabı azaltmağa, əzələ spazm və qıcolmalarını aradan qaldırmağa yardımcı olur. Hiperaktivlik və diqqət çatışmazlığı sindromu kimi diqqət pozuntusu problemlərində də bu bitkidən istifadə olunub. Çünki passiflora beyni sakitləşdirmə qabiliyyətinə malikdir. Əgər herpes zoster varsa, passiflora ağrıları azaltmağa kömək edir. Onu dərinin üzərinə tətbiq edərək babasit, şişkinlik və yanıq kimi problemlərdə də istifadə etmək mümkündür. Bir məlumat da verim. Passiflora Paragvayın milli çiçəyidir. Dinlədiyiniz üçün çox sağ olun. Bitkilərin faydaları ilə bağlı daha çox belə videoların gəlməsini istəyirsinizsə, bu videonu bəyənin, paylaşın və kanala abunə olmağı unutmayın.